Thank you.
her ikisine hoş geldiniz diyelim. Buyurun. Akşamınız hayırlı olsun. Hemşe toylarda şarkılarda görüşeceğiz. Zahmet çekip gelmişsiniz. Zahmetinizi halal edin. Elşad Bey'imize Allah hoşbaxt eylesin.
yerə eşqində pəran eyləmsən. Dedim, az çəkməmişəm gözlərinin həsrətini, balam. Dedi göz yaşını bir huda revan eylemsen. Dedim ey gün, ben ezelden de gözden aşığıyam. Sən eşqinlə ruhunu cavan eyləmsən. Dedim eşqində əsirəm, bəs mənə xeyrin nədir? Dedim eşqində əsirəm, bəs mənə xeyrin nədir? Bir də dedim eşqində əsirəm, bəs mənə xeyrin nədir? Dedi, sən əzəldən də bu eşqdə ziyan eyləmsən. Dedim, hər gün sən köyündə dolanmaqdır peşəm. Dedi, Vahid, Hüsən kəndində ziyarət eyləmsən, yanam qurban.
şəhərlərimiz var olsun. Bəli əzizlərim, bax məclisi görmək budur. Bunlar bir dənədir, bir dənə. Bu Cavanşir müəllimlər bir dənədir. Çox sağ olun. Elə sizin kimi kişilərlə tək-tək qalın. Onsuz da get-gedə azalırıq. Köhnə kişilərdən deyirəm, elə mən də sizin kimi. Bu partiyadan bir də gəlməyəcək. Fabrik zavod bağlanıb. Allah sizlərə can sağlığı. Öpürəm sizlə. Neçə bayramlar bayramlara çıxasınız. Sağ olun. Bizim yolumuzu kimlə davam etdirirsə, elə əsl kişi onlar olacaq. Bizdən sonra. Sağ olun. Sağ olun. Təşəkkür edirik. Buyurun. Thank you.